Hallo Osman'ın bugünkü müraciəti yenə də ölkənin prezidenti İlham Əliyevə, Daxili İşlər Naziri Vilayət Eyvazova və Baş Prokuror Kamran Əliyevədir. Əvvəlcə müraciətimi qoyub ölkənin prezidentinə eləyim. İlham Əliyev, siz yenə dediyim kimi çıxdınız xalqın qabağına dediniz ki, məndən gələn məktubları gizlədirlər, inlən ayrı belə olmayacaq, yazın göndərin, hamısına baxacaq. Ondan sonra çıxıb dedi ki, bu maillar, məmurları mən təyin edirəm ki, gedin xalqa xidmət edeyim. Bəli, indi mən səs yazarı qoyacağım qapıda şahnazan. Baxaq görə sizin məmurlarınız kimə və nəyə xidmət edirlər? Onlar xidmət eləmirlər. Bunlar öz kürsularından, öz pullarından, arxanda duran daydalarından istifadə edərək bu xalqa zülüm verirlər. Haqqı qoydun, haqqın dalayla gedirlər. Xalqı talayırlar. Hədə qorxu gəlirlər. Yəni, korrupsiya rüşvətdən də söhbət eləmək olmaz. Məndən nə qədər rüşvətlər alıb varsam, mən Daxili İşlər Naziri Vilayət Eyvazova da göndərdim, Baş Prokuror Kamran Əliyevə da göndərdim. Heç kim baxmadı. Yəni, dedilər ki, töhmət veriblər onlara. Görün, mənlərlə, minlərlə məndən rüşvət alanlara töhmət veriblər. Qoy olsun. İndi baxın, mən yenə deyirəm, 14 fevral 2019-cu il tarixində Qafarova Şahnaz Evdolova, Oğuzbəyin polis şöbəsində çalışan məmurlar, məhkəmədə çalışan məmurlar vəşicəsinə evimə giriblər. Evimi dağıdı töküb, evimdən mənə məxsus olan pulumu varıblar. Qafarova Şahnaz da hər yerdə deyir, bunların adlarını hallandırır. Nə qədər məktublar yazdı, telegrammalar vurdu, axırda Oğuzbəyin məhkəməsində gəldi. Ramil Şürovun, Anar Yahyayevin, elə Nazlı'nın, dedi şəxsən Nazlı Pulu, hamısı üzünə dedi ki, siz girmişsiniz evə. İndi gəlin, Qafarova Şahnazın açıqlamasına baxalım, sosial şəbəkələrdə. Çünki Qafarova Şahnaz nə qədər yerlərə məni kimi müraciət elədilər ki, bunlar mənə işkəncə verirlər. Mənə zulümlər verirlər, izahatlarımı dəyişirlər. Evə gələnlər də bunlardır. Heç kim bu işə baxmaq istəmir. Mən şəxsən İlham Əliyev sizə, birinci vitse-prezident Mehriban Əliyevaya, Fuad Ələsgərova, yüzlərlə məktublar telegrammalar olmadan birinə də cavab vermədim. Siz də dediniz ki, yazın göndərin. Elə hamı istəyir prezident administrasiyası, istəyir baş prokurorluq, istəyir Daxili İşlər Nazirliyində. Hamısı bunu yola verirlər. Niyə? Çünki sizin məmurlarınızdır. Siz təyin elədiyiniz məmurlardır ki, xalqın başına, şəxsən mənim başıma bu oyunlar açırlar. Gəlin indi qulağa salın. Məhkəmədə işləyən Talih Əzizov, Nazlı Abramova, polisdə işləyən Ramil Şükürov, Anar Yahyayev, Orxan Pərviz adlı şəxslər vəhşicəsinə basqın edib girirlər. Evdən məndən səs yazı, onlara qarşı olan, əxlaqsız rüşvətçilərə qarşı olan səs yazılarını tələb edirlər. Mən bunu verməyən halda onlar evi eşiliyi dağıdıb töküb, evdən pulu götürürlər, mənə də olub olmasının əzablarını verirlər, işkəncələrini verirlər. Baxın, bu mənim evimdə olan Qafarova Şahnazın açıqlamasıdır. Gəlmişəm, baş prokurorluğa şikayət eləmişəm, Daxili İşlər Nazirliyinə vermişəm, dəfələrlə İlham Əliyevə, Mehriban Əliyevəyə məktublar yazmışam. Heç bir cavabı yalnız çatıbdır, bildirişlər gəlib ki, çatıbdır, araşdırma gedir, amma heç bir araşdırma getmir. Heç kəs də bu işə baxmaq istəmir. İşləyirəm, iş yerimə gəlirlər, mənə deyirlər ki, Anardı, Elçin İsmail oldu. İnsanlar olmuş şəxslərlə işləyir. Oğuz Rayan Polu Şöbəsində. Bəli, Talih Əzizov məhkəmədə, Nazlı Abramovun məhkəmə işçidir. Qalanları da saydığım Ramil Şükürovdu, Anar Yahyayev, Elçin İsmail oldu. Onlar hamısı polis şöbəsində işləyirlər. Atanil Babayevdi prokurorun köməkçisidir. Yəni, işləyirəm, iş yerimə gəlirlər. Deyirlər ki, bizi prezident göndəribdir ki, gedin o qadının səsini kəsin. Bəli. Sizə bu cür deyirlər? Bəli, bəli. Son iki günü gəlirlər ki, Daxili İşlər Nazirliyindən göndəriblər ki, getmə qarınlığı maşına basın, buraya gətirin. Əhmədə gedibdir,
sentyabr 29'u. Gelip dinle deyirler ki sen oğlunun ölümü kısasını almak istemiyorsan, ölüm sebebini bilmek istemiyorsan, dedim ne ki? Deyir gel gidi sen bir tane de erze yazla ki, benim oğlumu Osman Xəlilov öldürübdü. Halbuki o insanı beni dövürler, işkenceler verirler, gelirler deyirler ki yazla ki beni Osman dövübdü. Ben ne gerek nasıl insanı size şer attım, göktanlar attım. Olar mı bu iş? Hiç bu... Niye bizim bu prezidentimiz? Niye bizim bu baş prokuror Zakir? Daxişlər Naziri Vilayət Eyvazova bir belə məktublar gedir, bir belə müraciətlər gedir. Bu işe baxmırlar. Niye? Səbəbi nədir? Mən nə qədər bunların işgəncələrinə dözüm? Mən evdə oğlu olam. Gəlsin evə girsin yaşıcəsinə. Məni döysünlər, vursunlar, söysünlər. Evden pul aparsınlar, gedim şikayete, şikayet eleyende de döysünler, vursunlar erzelerimi, değiştirsinler şikayet izahatlarımı, değiştirsin. Yola çıkım yoldan aparsınlar 13 gün, mahkemeye çıkma, olmaz deyip, beni 13 gün girip saklasınlar. Bakın, İlham Əliyev, Başbakan Kaman Əliyev, arkadaşlar Naziri Vilayət Eyvazov, bakın. Bu sizin təyin elədiyiniz məmurlardır. Bunlardır bu hoqqalardan çıxan. Yenə də deyirəm. 14 fevral 2019 tarixində mənim evimə giriblər, otaqlarımı dağıdıq ki, bir evin mənə məxsus olan pulumu aparıblar. Bu qadına da olmaz nə zəfərini verirlər. Bu gün də bu qadına ağıllarına gələn hərəkət edib gizli hərəkətlər yazırlar. Vilayət Eyvazov, mənim işim 9 aydır ki, UC-yə Daxilişlər Nazirindədir, göy mənim işimə orada baxırlar. Mən bilirəm, heç kim bu işe baxmır. Məni yola verirlər. Necə əvvəllər 4 ildə məni yola verirlər, indi elə yola verirlər. İlham Əliyev, ölkənin prezidentisi, nə qədər müraciətlər eləmək olar. Gəlirəm prezident administrasiyasına, deyirəm, mən sizə yüzlərdə məktublar telegrama ünvanlamışam prezidentə, vice prezidentə. Mən orada nə deyirlər? Prezidentə, vice prezidentə, gönderdiğiniz məktubları hamısı Fuad Ələsgərə yönetmişik. Güya mən Fuad Ələsgərə gönderdiklerime mənə bir cevap vermişler. Mən kime nə göndermişim bildirişlerden başka heç bir şey almamışam. İndi yenə tələb edirəm. Mənim evime gelenlerin hamısının kimlikleri məlumdur. Əvvəl dediğim kimi araştırılsın, cinayete gəlb olunsun, mənim haqqım yerinə qoyulsun. Bugün də bu qədər.